Həqiqi məsafəsi 120 kilometr olan iki məntəqə arasında məsafə xəritədə 15 santimetrdir. Eyni xəritədə 24 kvadrat santimetr sahə tutan bataqlığın həqiqi sahəsi nə qədərdir? A. 1436 kilometr kvadratı, B. 1536 kvadrat kilometr, C. 1246 kvadrat kilometr, D. 1336 kvadrat kilometr, Y. 1036 kvadrat kilometr. Məsələnin şərtinə görə həqiqi məsafə 120 kilometr olarsa və xəritədəki məsafə 15 santimetr olarsa, miqyasın düsturuna görə həqiqi məsafə xəritədəki məsafəyə nisbəti bizə miqyası verəcəkdir. Burada 120 kilometri 15-ə bölüb 1 santimetrdə 8 kilometr olan bir miqyas tapırıq. Tapşırığın ikinci hissəsində həmin xəritədə 24 kvadrat santimetr sahə tutan bataqlığın həqiqi sahəsini tapmaq üçün digər bir düsturdan həqiqi sahə bərabərdir xəritədəki sahə vurulsun miqyasın kvadratına bərabərdir. Burada xəritədəki sahə 24 olduğunu bilirik. Miqyasın kvadratı isə 8-in kvadratı 64-dür. Da bərabərdir 1536 kvadrat kilometr. Test tapşırığının doğru cavabı B variantıdır.